Bu həftə videomuzun sonunda sizin üçün bir sürprizimiz olacaq, əziz izləyicilər. Videonun sonunda yerləşən sorğuda bu həftə hansı bürcün daha şanslı olacağını düşündüyünüzü soruşacağıq. İstəsəniz, bu sorğuda iştirak edə bilərsiniz. Nəticələr 17 dekabr çərşənbə günü yayımlanacaq. İndi isə vaxt itirmədən 15 dekabr, 21 dekabr həftəsinin həftəlik bürc şərhlərinə Qoç bürcündən dərhal başlayaq. Əziz Qoç və yüksələn Qoçlar. Bu həftə gündəmimizin mərkəzində pul mövzuları dayanır. Alacaq-verəcək balansını qurmağa çalışacaq. Büdcənizi daha nəzarətli şəkildə idarə etmək istəyəcəksiniz. Bank əməliyyatları, hesab fakturalar, borc və ödənişlərin izlənməsi və ya kiməsə verdiyiniz pulla bağlı inkişaflar həftəlik planınızda ön sırada olacaq. Əgər yoldaşınızdan gələn bir ödəniş varsa, bunu necə dəyərləndirim deyə düşünə bilərsiniz. Bu həftə nəyə, nə qədər xərcləyəcəyəm hesabını tez-tez aparmanız mümkündür. Bu proses bir qədər hərəkətli və zaman-zaman stresli keçə bilər. Çünki 8-ci ev mövzusu pulla yanaşı böhran yarada biləcək məsələləri daha görünən hala gətirir. Marsın Oğlaq bürcünə keçməsi ilə enerjinizi daha çox iş və karyera sahəsinə yönəldəcəksiniz. Çalışan qoçlar üçün bu, peşə həyatında daha görünür olmaq, performansı artırmaq və hədəflərə fokuslanmaq dövrünə giriş deməkdir. Əgər çalışmırsınızsa, bu enerji daha çox ailəvi mövzulara, xüsusilə də ananızla münasibətlərə yönələ bilər. Evli olan qoçlar üçün isə bu dövrdə yoldaşın ailəsi ilə bağlı məsələlər daha çox önəm qazana bilər. Digər tərəfdən, pərdə arxasında irəliləyən səyahət, təhsil və ticari işlərdə diqqətli addımlar atmaq lazımdır. Yanılma və ya yanlış yönləndirilmə ehtimalı arta bilər. Günəşlə Saturn arasındakı gərgin bucaq, təhsil, xariclə bağlı işlər, ticari planlar və ya hüquqi proseslərdə gözlədiyiniz xəbərlərin gecikəcəyinə, işlərin istədiyiniz sürətlə getməyəcəyini işarə edir. Şənbə günü Oxatan bürcündə yeni ay baş verəcək. Bu yeni ay sizin gələcək planlarınızı, uzun müddətli hədəflərinizi və dünya görüşünüzü genişləndirən mövzuları hərəkətə gətirir. Xaricilərlə görülən işlər, əməkdaşlıqlar, təhsil və səyahətlər baxımından canlandırıcı təsir göstərə bilər. Yolunuzu dəqiqləşdirməkdə çətinlik çəkdiyiniz mövzularda belə qarşınıza yeni imkanlar çıxa bilər. Qərar vermək asan olmasa da, daha cəsarətli və aktiv davranmağa başlaya bilərsiniz. Günəşin Oğlaq bürcünə keçməsi ilə iş imkanları, karyerada yüksəlmə istəyi və daha çox göz önündə olacağınız sahələrə yönəlmə mövzusu güclənir. Qarşıdakı dövrdə çalışmaq, istehsal etmək, özünüzü göstərmək və rəhbərlərinizlə ünsiyyəti artırmaq sizə yaxşı gələ bilər. Çalışmayan qoçlar isə ailə nizamı, ev daxili mövzular və xüsusilə ana ilə bağlı məsələlərin daha çox ön plana çıxdığını hiss edə bilərlər. Həftə boyu Venera-Saturn və Günəş-Saturn təsirləri səbəbilə səyahətlər, ticari təşəbbüslər və münasibətlərlə bağlı mövzularda əlavə ehtiyatlı olun. Bununla yanaşı, gələcəyə dair planlarınızda mühüm addımlar ata biləcəyiniz bir dövrdəsiz. Sizə gözəl bir həftə arzulayıram. Əziz buğa və yüksələn buğalar. Həftəyə ikili münasibətləriniz və şəxsi həyatınız ön planda olmaqla başlayırsınız. Bu sahədə ortaya çıxa biləcək xırda pürüzlər və ya zaman-zaman yaşana biləcək gərginliklərlə məşğul olmanız lazım gələ bilər. Eyni zamanda, maddi məsələlər də gündəminizdə olacaq. Lakin söhbət hər zaman sizin şəxsi qazancınızdan getməyə bilər. Həyat yoldaşınızın gəliri, ailənin pulu, rəhbərinizin büdcəsi və ya ortaq istifadə olunan resurslarla bağlı vacib qərarlar bu dövrdə ön plana çıxır. Əgər bank krediti üçün müraciət etmək, borclanmaq və ya maliyyə ilə bağlı yeni bir prosesi başlatmaq istəyirsinizsə, şənbə günü baş verəcək yeni ayı gözləmək və ondan sonra hərəkətə keçmək daha sağlam olacaq. Bununla yanaşı, diqqətli olmağınız gərəkən məqamlar da var. Xüsusilə pul mövzularında, dostlarınızdan və ya sosial çevrənizdəki insanlardan fikir və dəstək almağa həddindən artıq güvənsəniz, yanıltıcı vəziyyətlərlə qarşılaşa bilərsiniz. Bugünə qədər sözləri ilə etibar yaradan bəzi insanların iş ciddiləşəndə gözlədiyiniz mövqeyi sərgiləmədiyini görə bilərsiniz. Bu da təbii olaraq məyusluq, daxili inciklik və emosional dalğalanmalar yarada bilər. Bu həftə özünüzə bunu xatırlatmaq vacibdir. Əslində siz heç kimə möhtac deyilsiniz. Öz dəyər ölçülərinizi formalaşdırmalı və daxili səsinizə daha çox güvənməlisiniz. Pul mövzularında,
Ətrafınızdakıların fikirlərini minimum səviyyədə saxlayın və ani qərarlar verməkdən çəkinin. Yeni ayın baş verməsini və bir neçə gün keçməsini gözləyin. Bundan sonra həm maliyyə, həm də ümumi həyat planlarınızı daha aydın və sürətli şəkildə irəlidə bilərsiniz. Əgər məcburən addım atmağınız lazımdırsa, şərtləri dəfələrlə nəzərdən keçirərək və bütün ehtimalları qiymətləndirərək hərəkət etməyiniz faydalı olar. Eyni zamanda, bu dövrdə, xüsusilə məcburi bir əməliyyat və ya tibbi müdaxilə gündəmdədirsə, xırda sağlamlıq həssaslıqlarına qarşı da diqqətli olun. Günəşin Oğlaq bürcünə keçməsi ilə səyahətləriniz sürətlənəcək və həyata baxışınızda nəzərə çarpacaq bir dəyişiklik başlayacaq. Marsın da bu sahəni dəstəkləməsi ilə yolçuluqlar, ticari təşəbbüslər, xariclə bağlı işlər və yaxşı tanımadığınız insanlarla görüləcək fəaliyyətlər önəm qazanır. Eyni zamanda, həyat yoldaşınızın və ya partnyorunuzun qardaşları və qohumları ilə daha çox maraqlanmağınız gərəkə bilər. Əgər tələbəsinizsə, bu dövr təhsil həyatınızda parlayacağınız bir mərhələyə keçdiyinizi göstərir. İntizamlı və planlı davrandığınız təqdirdə, zəhmətinizin qarşılığını rahatlıqla ala bilərsiniz. Sizə gözəl bir həftə arzulayıram. Əziz əkizlər və yüksələn əkizlər. Həftəyə sağlamlıq mövzusu biraz daha qabarıq şəkildə daxil olursunuz. Xüsusilə həftə sonu olduqca hərəkətli keçibsə və özünüzə yetərincə vaxt ayıra bilməmisinizsə, həftənin ilk günlərində biraz da dincəlsəydim yaxşı olardı hissi üstün gələ bilər. Bu dövrdə reproduktiv sistemlə bağlı həssaslıqlara, şəkərə qarşı intoleranslara diqqət etmək faydalıdır. Hava şəraitinə bağlı olaraq boğaz ağrıları, udqunma çətinlikləri və oxşar narahatlıqlar da görünə bilər. Buna görə ümumi sağlamlığınıza əlavə qayğı göstərməyiniz yerində olar. Digər tərəfdən, ikili münasibətləriniz və şəxsi həyatınız həftənin əsas gündəm mövzularından biridir. Həyatınızı yaxından maraqlandıran vacib qərarlar gündəmdədirsə, yeni bir münasibətə başlamaq, mövcud əlaqəni yenidən dəyərləndirmək, nişan, söz və ya ailələrin bir araya gəlməsi kimi məsələlər, bunları şənbə günü Oxatan bürcündə baş verəcək yeni aydan sonraya saxlamaq daha sağlam olacaq. Bu yeni ay münasibətlər sahəsində mühüm dönüş nöqtələrini özü ilə gətirə bilər. Bu prosesdə duyğularınız yüksəlirkən, əvvəllər yaşanan bir problem və ya tıxanıqlıq bəzi münasibətlərin sona çatmasına da səbəb ola bilər. Bəzi bağlarda irəliləmir hissi daha aydın görünə və ardınca bu yeni ayla birlikdə davam yoxsa tamam sualı netləşə bilər. Belə bir dövrdə çətinlik yaşasanız, sadəcə toparlanmaq naminə özünüzü aldatmamağa diqqət edin. Günəş və ayın Neptünlə yaratdığı sərt təsir bəzi həqiqətləri görməzdən gəlmə meylini artıra bilər. Üstünə getməyim, onsuz da kifayət qədər yorulmuşam deyərək, bəzi məsələləri xalçanın altına süpürmək istəyə bilərsiniz. Bu yanaşma xüsusilə partnyorunuzun ailəsi ilə bağlı mövzularda və ya onların sağlamlıq və həyat qərarlarının sizə təsiri olduğu hallarda daha qabarıq ola bilər. Gözləntiləriniz yüksəkdirsə, məyusluq ehtimalı artır. Gözləntiləri azaltdıqda isə daha sağlam irəlilədiyinizi görə bilərsiniz. Mars və Günəşin Oğlaq bürcünə keçməsi ilə maddi məsələlər gündəminizdə daha çox yer tutacaq. Pul mövzularında daha ciddi, planlı və intizamlı hərəkət etməli olduğunuzu aydın şəkildə anlayacaqsınız. Bu yanaşmanı mənimsədikdə, maliyyə sahəsində ciddi bir problemlə üzləşmədən yolunuza davam edə bilərsiniz. Əziz əkizlər və yüksələn əkizlər, sizə gözəl bir həftə arzulayıram. Əziz xərçəng və yüksələn xərçənglər, həftəyə xoş və enerjili bir atmosferlə daxil olursunuz. Ancaq xüsusilə sevgi həyatı və ya uşaqlarla bağlı mövzular zaman-zaman kiçik miqyaslı böhranları da özü ilə gətirə bilər. Əgər birjada və ya riskli investisiyalarda iştirak edirsinizsə, qulağınıza çatan bəzi tövsiyələr gözləntilərinizi doğrultmaya, ani həyəcanlara, sürətli və tələsik qərarlar verməyinizə səbəb ola bilər. Həftəyə bir qədər risk alaraq başlaya bilərsiniz və açığı, bu riskli addımlar sizə zövq də verəcək. Yenə də zaman-zaman stresli vəziyyətlərlə qarşılaşma ehtimalınızın yüksək olduğunu unutmasanız yaxşı olar. Digər tərəfdən, iş həyatı və iş rejiminiz olduqca hərəkətlidir. Əgər işləyirsinizsə, bu dövrdə istehsal etməkdən, yeni şeylər kəşf etməkdən və iş mühitinizi daha səmərəli, daha görünən hala gətirməkdən məmnunluq duya bilərsiniz. Birlikdə çalışdığınız insanlarla münasibətlərdə də zaman-zaman coşqulu,
motivasiya edici inkişaflar yaşana bilər. Lakin eyni zamanda iş yoldaşlarınızın yaşadığı çətinliklər, sağlamlıq problemləri və ya iş mühitindəki bəzi aksaqlıqlar şərtləri çətinləşdirə və həftəni yorucu hala gətirə bilər. Bu səbəbdən həm sağlamlıq mövzularında, həm də iş tempi, işlə əlaqəli səfərlər və təhsil proseslərində daha ehtiyatlı olmağınız önəmlidir. Çünki ətrafınızda baş verən bir çox hadisə sizi birbaşa təsirləndirə bilər və bu təsir ən çox bədəninizdə özünü göstərə bilər. Yıxılmalar, toqquşmalar, idmandan qaynaqlanan zədələr və ya qaraciyərlə bağlı həssaslıqlara qarşı diqqətli olun. Özünüzü həddindən artıq yormamağa çalışın. İşləməyən xərçənglər isə gündəlik həyatın sürətləndiyini və sağlamlıq mövzularının daha çox ön plana çıxdığını hiss edə bilərlər. Bu yeni ay məhz bu sahələrdə mühüm qərarları gündəmə gətirə bilər. Ancaq veriləcək qərarlar ilk mərhələdə sizi çətinləyə bilər. Məsələn, ani bir müalicə və ya köklü bir dəyişiklik düşüncəsi ağlınıza gələ bilər. Yeni ayın ilk günlərində yanıltıcı təsirlər güclü ola biləcəyindən, tələskən davranmadan, alternativləri dəyərləndirərək və özünüzə qarşı dürüst olaraq irəliləməyiniz çox önəmlidir. Bu həftə enerjinizi ən doğru şəkildə istifadə edə biləcəyiniz sahə isə münasibətlərdir. Həyatınızda biri varsa, onunla daha çox vaxt keçirmək, ortaq planlar qurmaq və bağınızı gücləndirmək sizə yaxşı gələcək. Maddi və mənəvi imkanlar əlverişlidirsə, qısa bir səyahət və ya xaricə plan da münasibətlərinizə müsbət töhfə verə bilər. Qısacası, bu dövrdə münasibətləri bəsləmək hər şeyi daha axıcı hala gətirə bilər. Yanıltıcı təsirlər bəzən birlikdə çalışdığınız insanlardan qaynaqlana, bəzən də onların həyatındakı çətinliklərin sizə yansıması ilə ortaya çıxa bilər. Bəzi həqiqətlərlə üzləşməyiniz lazım gəlsə də, bu proses eyni zamanda həyatınızda yeni qapıların açılmasına da vəsilə olacaq. Əgər yeni bir iş axtarışındasınızsa, bu yeni ayla birlikdə bu mövzu da gündəminizə güclü şəkildə yerləşə bilər. Əziz xərçəng və yüksələn xərçənglər, sizə gözəl bir həftə arzuluyuram. Əziz şir və yüksələn şirlər. Həftəyə ev, ailə və yuva mövzularının ön plana çıxdığı bir enerji ilə başlayırsınız. Ailə daxilində xırda gərginliklər yaşana bilər və ya həll olunmalı maddi məsələlər gündəmə gələ bilər. Bu səbəbdən bu həftə bu mövzularla daha çox məşğul olmağınız lazım gələ bilər. Həftənin ən diqqət çəkən hadisəsi isə şənbə günü baş verəcək yeni aydır. Bu yeni ay sizin sevgi, zövq və yaradıcılıq sahənizi hərəkətə gətirir. Bu dövrdə sizi xoşbəxt edən mövzulara yönəlmək istəyəcəksiniz. Sevgi həyatınızda yeni başlanğıclar, sevindirici xəbərlər və ya emosional baxımdan təravətli inkişaflar yaşana bilər. Əgər sənət və ya yaradıcılıq tələb edən bir işlə məşğulsunuzsa, bu yeni ayla birlikdə işinizdə yeni bir səhifə açmaq, fərqli addımlar atmaq istəyə bilərsiniz. Məhsuldarlığınız artdıqca ortaya qoyduğunuz işlərin başqalarına ilham verdiyini görmək də motivasiyanızı yüksəldəcək. Uşağı olan şirlər üçün də bu yeni ay mühüm inkişaflar gətirə bilər. Övladınızla bağlı qərarlar, birlikdə çıxılacaq bir səfər və ya onunla daha çox vaxt keçirməyi tələb edən planlar bu dövrdə gündəmə gələ bilər. Sizi çətinləşdirə biləcək əsas mövzu isə maddi məsələlər ola bilər. Xərclər mövzusunda daha ehtiyatlı davranmaq lazım gələ bilər. Gözlədiyiniz bəzi gəlirlərin gecikməsi və ya planlaşdırdığınız axının pozulması, zövq aldığınız sahələrə ayırmaq istədiyiniz büdcəni məhdudlaşdıra bilər. Bu vəziyyət bəzi planların təxirə salınmasına səbəb ola bilər. Eyni zamanda övladınızın bu dövrdə biraz istəksiz və ya halsız olduğunu hiss edə, xırda sağlamlıq mövzuları ilə maraqlanmaq məcburiyyətində qala bilərsiniz. Həftə sonuna doğru Günəşin Oğlaq bürcünə keçməsi ilə, xüsusilə bazar günü və sonrasında iş tempi sürətlənir. Həftənin əvvəlində Marsın da Oğlaq bürcünə keçməsi ilə iş həyatınız daha nizamlı və intizamlı bir hala gəlir. Çox çalışacaq, sistemli şəkildə irəliləyəcək və məhsuldar olmaqdan zövq alacaqsınız. Gündəlik həyatınızda bir müddətdir dağınıqlıq hiss edirdinizsə, bu keçidlərlə birlikdə nizam qurmaq, ritminizi tapmaq və sağlamlıqla bağlı mövzularda daha qətiyyətli addımlar atmaq xeyli asanlaşacaq. Bu həftə xüsusilə birja, spekulativ investisiyalar və risk daşıyan qərarlar mövzusunda ehtiyatlı olmağınız faydalıdır. Mümkün qədər böyük risklərdən uzaq durmaq və ani addımlar atmamaq sizin üçün daha sağlam olacaq. Sizə gözəl bir həftə arzuluyuram. Əziz qız və yüksələn qızlar.
Bu həftə ünsiyyətin kifayət qədər intensiv olacağı bir dövrə daxil olursunuz. Yaxın çevrənizlə, bacı qardaşlarınız, qohumlarınız və qonşularınızla aranızda olan bəzi söhbətlər uzana bilər və ya xıba gərginliklər yaşana bilər. Bu təsirlərlə birlikdə həftəniz olduqca hərəkətli keçə bilər. Yəni, ətrafınızdakı insanlar, onlarla olan münasibətləriniz, iş yerindəki dostlarınız və əmioğlu xalaoğullarınızla ünsiyyət ön plana çıxacaq. Bununla yanaşı, ümumilikdə bir qədər içinizə çəkilmək, özəl həyatınıza vaxt ayırmaq istədiyiniz bir mərhələdəsiz. Ev, ailə və yuva mövzuları gündəminizdə olacaq. Ailə ilə bağlı məsələlərdə mühüm qərarlar verməyiniz lazım gələ bilər. Məsələn, yaşayış yerinin dəyişdirilməsi, köç planları və ya ev əşyalarının alınması kimi mövzular aktuallaşa bilər. Şənbə günü baş verəcək yeni ay bu sahədə sizə dəstək verəcək. Bu yeni aydan istifadə edərək bu cür qərarları vermək daha faydalı olacaq. Lakin cümə axşamı və cümə günlərində daşınmaz əmlakın alqı-satqısı kimi işləriniz varsa, tələsməmək və addım atmamaq daha doğru olar. Əvvəlcə yeni ayın baş verməsini gözləmək, sonra hərəkətə keçmək daha sağlamdır. Yeni ay xüsusilə evlə bağlı yeniliklər etmək, almaq istədiyiniz əşyaları əldə etmək mövzusunda sizə kömək edə bilər. Ancaq bu prosesdə yanıltıcı təsirlərlə qarşılaşmaq ehtimalı da var. Gözlədiyiniz bəzi xəbərlərin və ya nəticələrin istədiyiniz kimi olmaması ehtimalına qarşı diqqətli olmalısınız. Eyni zamanda partnyorunuzun karyerasında müəyyən məyusluqlar yaşana bilər və bu vəziyyət sizi də təsirləndirə bilər. Belə anlarda bəzi insanlar təslim ola bilər. Amma siz təslim olmaq əvəzinə daha diqqətli davranmalı və mövzuları daha möhkəm əsaslarla dəyərləndirməlisiniz. Evinizlə bağlı nəsə almaq və ya satmaq istəyirsinizsə, şərtləri və detalları bir neçə dəfə nəzərdən keçirmək vacib olacaq. Qərarsız qaldığınız hallarda fərqli alternativlərə də baxmaq lazım gələ bilər. Amma ən önəmlisi, tələsik qərarlar verməmək və hər vəziyyəti hərtərəfli qiymətləndirməkdir. Günəş və Marsın Oğlaq bürcünə keçməsi ilə birlikdə həyatın dadını çıxara biləcəyiniz bir dövrə daxil olursunuz. Daha sistemli və şüurlu şəkildə hərəkət edəcəksiniz, xüsusilə övladınızla bağlı mövzularda. Sevgi həyatınızda və yaradıcı sənət fəaliyyətlərinizdə də daha planlı davranmağın zövqünü yaşayacaqsınız. Həyatın gözəl və keyifli tərəflərinə daha çox fokuslanacaq, bir qədər rahatlayaraq yaşamdan zövq almaq istəyəcəksiniz. İkili münasibətlər və ailə mövzularında yaşadığınız intensivlik və yorğunluqdan sonra mühüm qərarlarla yolunuza davam edəcəksiniz. Bu yeni ayı verəcəyiniz qərarları dəstəkləyəcək şəkildə istifadə etməyiniz daha məqsədə uyğun olacaq. Sizə gözəl bir həftə arzulayıram, əziz qızlar. Əziz tərəzi və yüksələn tərəzilər. Bu həftəyə maddi mövzuların ön plana çıxdığı bir gündəmlə başlayırsınız. Alacaq-verəcək balansı əhəmiyyət qazanarkən, bu sahədə zaman-zaman gərgin və böhranlı vəziyyətlərlə də məşğul olmağınız lazım gələ bilər. Buna baxmayaraq, pul toplamaq, gözləyən ödənişləri qaydaya salmaq və maliyyə məsələlərini nizamlamaq baxımından səmərəli bir həftə olacağını demək olar. Ünsiyyət trafikiniz olduqca intensivdir. Yaxın çevrənizlə, bacı qardaşlarınız və qohumlarınızla daha sıx əlaqədə olacağınız, onlarla daha çox vaxt keçirəcəyiniz bir dövrdəsiz. Ancaq ətrafınızdakı bəzi insanların yaşadığı sağlamlıq problemləri, məyusluqlar və ya yanlış addımlar həftənin ümumi atmosferinə təsir göstərə bilər. Bir nöqtədən sonra bu mövzularla həddindən artıq məşğul olmaq əvəzinə diqqətinizi evinizə, ailənizə və öz yaşam sahənizə yönəltmək istəyə bilərsiniz. Şənbə günü bir yeni ay baş verəcək və ondan əvvəl ay bağlanış fazasında olacaq. Buna görə də mühüm başlanğıclar, böyük qərarlar, alqı-satqı əməliyyatları, kəhsiy planları, səyahət və ticarət təşəbbüsləri ilə bağlı tələsməməyiniz daha məqsədə uyğundur. Ay bağlanış mərhələsində atılan addımlar adətən sağlam nəticələr vermir. Bu səbəbdən yeni ayı gözləmək daha doğru olar. Yeni ay dövrü xüsusilə ünsiyyət, satış, tanıtım, reklam, marketinq, ticarət, nəqliyyat və səyahət mövzularında mühüm qərarları gündəmə gətirə bilər. Ancaq bu müddətdə zehninizin tam aydın işləmədiyini, ətrafınızdakı insanların fikirlərindən tez təsirləndiyinizi hiss edə bilərsiniz. Xüsusilə birlikdə çalışdığınız insanlarla bağlı diqqətli olun. Deyilənlərlə deyilməyənlər və ya axsamalar sizi yanıldıra bilər.
Həmçinin onların sağlamlıq problemləri və ya həyatındakı qeyri-müəyyənliklər iş axınınıza təsir göstərə bilər. Həftə sonu ilə birlikdə Günəşin Oğlaq bürcünə keçməsi evinizə və ailənizə daha çox vaxt ayıracağınızı göstərir. Nizam-intizam yaratmaq, evi toparlamaq və uzun müddətdir diqqətdən kənarda qalan sahələrlə məşğul olmaq daha asan olacaq. Evdə boya, təmir və ya bərpa işləri üçün uyğun şərait yarana bilər. Eyni zamanda evinizdə qonaq qəbul etmək və ya yaşam sahənizi daha canlı hala gətirmək istəyə bilərsiniz. Sizə gözəl bir həftə arzuluyuram, əziz tərəzi və yüksələn tərəzilər. Əziz əqrəb və yüksələn əqrəblər. Bu həftə sizin üçün olduqca müəyyən edici bir dövrdür. Sürətli inkişaflar və ard-arda gələn xəbərlər gündəminizi məşğul edəcək. Xüsusilə xarici mənbəli məlumatlar və ətraf mühitdən gələn təsirlər həyatımıza istiqamət verə bilər və siz də bu yenilikləri tətbiq etmək istəyə bilərsiniz. Maddi mövzular hər zamanki kimi əsas prioritetlərinizdən biridir. Pul məsələlərində ciddi hərəkətlilik var. Xərclər arta bilər. Səyahətlərə, şəxsi inkişafınıza və təhsil ilə bağlı sahələrə daha çox yatırım etmək istəyi duya bilərsiniz. Bu sahələrdə sürətli irəliləyişlər olsa da, maliyyə dəyərləndirmələrində yanılma ehtimalı yüksək görünür. Qarşınıza çıxan təkliflərdə qiymətlərin şişirdilmiş olması və ya bir şeyin real dəyərini düzgün ölçə bilməməyiniz mümkündür. Buna görə də bu bahalıdırmı, ucuzdurmu, doğrudan dəyərmi kimi suallara aydın cavab verməkdə çətinlik çəkə bilərsiniz. Məhz buna görə bu həftə maliyyə mövzularında nə başqalarına, nə də öz sezgilərinizə həddindən artıq güvənməməyiniz vacibdir. Xüsusilə birja və oxşar yatırım sahələrində böyük addımlardan uzaq durmağınız daha məqsəd uyğundur. Bəzi satışlar üçün uyğun şərait yarana bilər, lakin yeni bir investisiya sahəsinə girmək və ya risk almaq baxımından bu həftə çox dəstəkləyici görünmür. Digər tərəfdən, əgər övladınız varsa, onun həyatı, atdığı addımlar və ya işi ilə bağlı mövzular da gündəminizə daxil ola bilər. Ailəvi məsuliyyətlər və valideynlik mövzuları bu həftə sizi məşğul edə bilər. Bazar günü Günəşin, həftənin əvvəlində isə Marsın Oğlaq bürcünə keçməsi ilə yaxın çevrənizlə daha çox maraqlanmağa başlayacaqsınız. Qardaşlarınız, qohumlarınız və onlarla münasibətləriniz ön plana çıxarkən, bu sahələrdə daha ciddi və məsuliyyətli bir mövqe sərgiləyə bilərsiniz. Əgər satış, tanıtım, reklam və ya marketinq kimi ünsiyyətə əsaslanan işlərlə məşğulsunuzsa, bu dövrdə daha planlı, sabit və ehtiyatlı irəliləmək sizin üçün daha faydalı olacaq. Ümumilikdə bu həftə böyük təşəbbüslərdən uzaq durmaq, pul alış-verişlərində əlavə diqqətli olmaq ən doğru yanaşma kimi görünür. Sizə gözəl bir həftə arzuluyuram, əziz əqrəb və yüksələn əqrəblər. Əziz oxatan və yüksələn oxatanlar. Həftəyə bir qədər aşağı motivasiya ilə başlasanız da, bu proses sizin üçün olduqca kritikdir. Çünki bu həftə bürcünüzdə yeni ay baş verir. Yeni aya yaxınlaşdıqca həyatın tempi sürətlənir. Lakin bu sürətin içində hələ də həll edə bilmədiyiniz, içinizdə dolaşan və ya məcburən məşğul olduğunuz mövzularla üzləşməli ola bilərsiniz. Bu yeni ay həm maddi məsələləri, həm də birbaşa öz həyatımızı maraqlandıran mövzuları ön plana çıxarır. Əslində bu dövr sizə təzə başlanğıclar və yeni qapılar vəd edir. Özünüzü daha həvəsli, daha istəkli və coşqulu hiss edə bilərsiniz. Sağlamlığınız, qidalanma rejiminiz, həyat tərziniz və ya özünüzlə bağlı verməli olduğunuz mühüm qərarlar varsa, bu yeni ay məhz bu sahələrdə aktivləşir. Ancaq diqqət etməli olduğunuz vacib bir məqam var. Bu qədər hərəkətli, istəkli və təşəbbüskar bir ruh halındaykən, sağlamlıq mövzuları eyni sürətlə irəliləməyinizə imkan verməyə bilər. Fiziki enerjiniz zaman-zaman enə bilər. Xüsusilə ev mühitində özünüzü daha halsız hiss edə bilərsiniz. Sağlamlığınızla bağlı qərarlar alarkən qarışıqlıq yaşamağınız, nə etməli olduğunuzu dəqiqləşdirə bilməməyiniz də mümkündür. Ailə daxilində yaşana biləcək bir mübahisə və ya gərginlik də həftə sonuna doğru yeni qərarları gündəmə gətirə bilər. Çətin vəziyyətlərlə qarşılaşdığımızda hər şeyi tez bir zamanda toparlamaq və rahatlamaq istəyə bilərsiniz. Bu isə bəzi problemləri həll etmədən üstünü örtmək, özünüzü aldatmaq meylini yarada bilər. Xüsusilə ailə mövzularında bu təsirə qarşı diqqətli olmağınız faydalı olar. Digər tərəfdən, Günəşin Oğlaq bürcünə keçməsi
və Marsın da bu sahədə hərəkətlənməsi ilə birlikdə pul mövzuları sürət qazanır. Maddi məsələlər bu həftədən etibarən daha çox ön plana çıxacaq. Gəlirlərinizi artırmaq üçün hərəkətə keçə, vacib təşəbbüslərinizi sürətləndirə bilərsiniz. Həftə sonuna doğru isə həyatın daha zövqlü tərəflərinə yönəlmək, biraz dadını çıxarmaq istəyi də daha qabarıq hiss olunacaq. Sizə gözəl bir həftə arzuluyuram, əziz oxatan və yüksələn oxatanlar. Əziz oğlaq və yüksələn oğlaqlar. Həftəyə dost çevrənizdən gələcək xəbərlər və sosial mühitlərdə qurulacaq planlarla başlayırsınız. Qarşıdakı günlər əsasən gələcək hədəflərinizi və planlarınızı formalaşdıracağınız bir prosesi göstərir. Buna görə də temp yüksək ola bilər. Lakin həftənin ortalarından etibarən, xüsusilə həftə sonuna yaxın, biraz daha öz içinizə çəkilmək və sakit qalmaq istəyə bilərsiniz. Artıq mühüm bir yeni aya doğru irəliləyirik və bu yeni ay sizin daha çox tali və daxili proseslərlə əlaqəli bir sahənizdə baş verəcək. Bu isə böyük başlanğıclar və köklü addımlar mövzusunda ehtiyatlı olmağınız gərəkdiyini deyir. Açığı, bu yeni ay dövründə tələsməkdənsə, gözləmək sizin üçün daha sağlam olacaq. Yanıldıcı təsirlər, səhv yönləndirmələr və ya həddindən artıq xəyali gözləntilər aktiv ola bilər. Ona görə də bu prosesi hərəkətə keçməkdən çox, müşahidə etmək üçün dəyərləndirmək ən doğru yanaşmadır. Xariclə əlaqəli işləriniz varsa, bu sahədə bir hərəkətlilik yaşana bilər. Bununla yanaşı, işlə bağlı mövzularda, yaxın çevrənizdəki bəzi insanların sizi yanlış və ya natamam məlumatlandırdığını da fərq edə bilərsiniz. Əvvəlcə bir işin gecikməsi, təxirə salınması və ya tamamilə dayandırılması gündəmə gələ bilər. Daha sonra isə bu prosesdə sizə ötürülən məlumatların nə dərəcədə sağlam olmadığını daha aydın görə bilərsiniz. Buna görə də bu dövrü böyük addımlar atmaq əvəzinə planlarınızı yenidən gözdən keçirmək və vaxtınızı daha yaxşı təşkil etmək üçün istifadə etməyiniz faydalı olacaq. Marsın Oğlaq bürcünə keçməsi ilə birlikdə qarşıdakı dövrdə özünüzə inamınız nəzərə çarpacaq dərəcədə artır. Daha sürətli hərəkət etmək, təşəbbüs almaq və həyatınızla bağlı mövzularda addım atmaq istəyə bilərsiniz. İdman etmək, fiziki baxımdan toparlanmaq və ya çəki nəzarəti kimi mövzular üçün xüsusilə 15 dekabr bazar ertəsi günü bu enerjidən rahatlıqla faydalana bilərsiniz. Həftə sonu, bazar günü, Günəşin də Oğlaq bürcünə keçməsi ilə özünüzə olan inamınız daha da güclənəcək. Uzun müddətdir yorğun hiss edirdinizsə, həyata qarşı həvəsiniz azalmışdısa və ya üzərinizdə bir ağırlıq var idisə, bu keçidlə enerjinizin yüksəldiyini hiss edəcəksiniz. Artıq hərəkətə keçirəm deyəcəyiniz, daha motivasiyalı və güclü bir dövrə qədəm qoyursunuz. Sağlamlıq baxımından da bu prosesin sizi dəstəkləməsi ehtimalı yüksəkdir. Sizə gözəl bir həftə arzuluyuram, əziz oğlaqlar. Əziz dolça və yüksələn dolçalar. Həftəyə karyera və işlə bağlı fürsətlərin ön plana çıxdığı bir atmosferlə başlayırsınız. Bu dövrdə daha görünən olacağınız, kalabalıq mühitlərdə yer alacağınız və insanlarla bir arada olmağın sizin üçün daha çox önəm qazandığı bir mərhələdəsiz. Sosial çevrəniz olduqca hərəkətlidir. Dostlarınızın yaşadıkları gündəminizdə yer alarkən, eyni zamanda tanıtım, təqdimat və ya özünüzü ifadə edə biləcəyiniz fəaliyyətlər də ön plana çıxa bilər. İşləməyən dolçalar üçün isə bu həftə çöldə daha çox vaxt keçirmək və fərqli insanlarla təmasda olmaq deməkdir. Həftənin əvvəlində Marsın Oğlaq bürcünə keçməsi və həftə sonuna doğru Günəşin də eyni bürcə yönəlməsi, xüsusilə həftə sonrasındakı günlərdə daha ehtiyatlı davranmalı olduğumuzu göstərir. Digər tərəfdən, həftə bitməmiş Oxatan bürcündə baş verəcək yeni ay, sosial çevrənizlə bağlı mövzularda vacib qərarlar almaq üçün bir fürsət yaradır. Dostluqlar, komanda işləri və ya birlikdə başlanacaq layihələr bu yeni ayla gündəmə gələ bilər. Lakin bu prosesdə gözdən qaçan detallarla məşğul olma ehtimalınız da var. Bu həftə bəzi dostluq münasibətləriniz və ya təşəbbüsləriniz gözlədiyiniz kimi irəliləməyə bilər. Gecikmələr, maneələr və buna bağlı məyusluqlar yaşaya bilərsiniz. Səhv dəyərləndirmələr etmə ehtimalı da yüksəkdir. Bəzi insanlara əslində haqq etmədikləri halda həddindən artıq dəyər verə, dəstəyə ehtiyacı olan şəxslərə isə məsafəli davrana bilərsiniz. Xüsusilə maddi mövzular, dostluqlar və gələcəyə yönəlik planlar baxımından balansın asanlıqla pozula biləcəyi bir dövrdəsiniz.
Maliyyə məsələlərində də detalları gözdən qaçırmamağa diqqət edin. Kiçik görünən laqeydliklər sonradan problem yarada bilər. Sosial media üzərindən görülən işlər, qeydə düşməyən ödənişlər və ya bir dəfədən bir şey olmaz düşüncəsi bu həftə xüsusilə uzaq durmalı olduğunuz davranışlar arasındadır. Bu dövr sizə plansız və diqqətsiz hərəkət etməyin fayda gətirməyəcəyini açıq şəkildə göstərir. Mars və Günəşin arxa planda qalan sahənizə keçməsi ilə pərdə arxası danışıq və söz-söhbətlərin artması da mümkündür. İş mühitində arxanızdan edilən şərhlər, gizli rəqabətlər və ya sizi çətin vəziyyətə sala biləcək addımlarla qarşılaşa bilərsiniz. Əgər iş həyatınızda artıq müəyyən təzyiqlər və ya narahatlıqlar varsa, gözlənilməz inkişaflarla üzləşə bilərsiniz. Buna görə plan və hədəflərinizi hər kəslə paylaşmamağa, bu həftə daha qapalı və ehtiyatlı davranmağa diqqət etməyiniz yerində olar. Sizə gözəl bir həftə arzuluyuram, əziz dolçalar. Əziz balıq və yüksələn balıqlar. Həftəyə uzaqlardan gələcək vacib inkişaflarla başlayırsınız. Səyahət planları gündəmə gələ bilər. Bununla yanaşı, yaxşı tanımadığınız insanlarla yaşana biləcək gərginliklərə də açıq bir dövrdəsiniz. Yolda, sosial mediada və ya gündəlik qaç-qakaç içində qarşılaşdığınız yad insanlarla ünsiyyətdə daha diqqətli olmağınız faydalı olacaq. İşləyən balıqlar üçün bu həftə karyera, peşə və iş həyatını birbaşa ilgiləndirən vacib bir yeni ay var. Bu yeni ay xəritənizin ən görünən nöqtəsində baş verdiyi üçün işlə bağlı əhəmiyyətli qərarların gündəmə gəlməsi çox mümkündür. Yeni aylar ümumiyyətlə başlanğıc və qərar enerjisi daşıyır. Lakin bu dəfəki yeni ay həm yanıltıcı təsirləri, həm də üzləşməli olduğunuz reallıqları birlikdə gətirir. Həftə ərzində qarşılaşdığınız maneələr, aksaqlıqlar və ya çətinliklər varsa, həftə sonu bu yeni ayın təsiri ilə hər şeyi tez bir zamanda həll etmək istəyib tələskən və sizə yaraşmayan addımlar atmaqdan çəkinməlisiniz. Çünki bu dövr məyusluqlar, yanlış yönləndirmələr və aldanmalar baxımından həssasdır. İşləməyən balıqlar bu təsirləri daha çox ictimai hadisələr üzərindən hiss edə bilərlər. Eyni zamanda ananızla və ya onun ailəsi ilə bağlı münasibətlər də bu prosesdə daha çox gündəmə gələ və sınaqdan keçə bilər. Əgər karyeranızla bağlı önəmli bir fürsət əldə etmisinizsə, şərtləri və detalları bir neçə dəfə yoxlamaq faydalıdır. Qaranlıq qalan mövzular sonradan sizi çətin vəziyyətdə qoya bilər. Onsuz da çox yorulmuşam, bu mənim son şansımdır, deyərək hər şərti qəbul etmək və ya danışılmalı mövzuları təxirə salmaq təkcə bu dövrdə deyil, gələcəkdə də ciddi problemlər yarada bilər. Mars və Günəşin Oğlaq bürcünə keçməsi ilə sosial çevrəniz daha da canlanır. Dostluqlar, komanda işləri və gələcəyə yönəlik planlar ön plana çıxarkən özünüzü daha nizamlı və təşkilatlanmış hiss edə bilərsiniz. Dostlarınızla birlikdə başlayacağınız uzun müddətli layihələrdə qazanc potensialı yüksəkdir və bu gəlirləri həyatınıza daha rahat şəkildə daxil edə bilərsiniz. Bu həftə şəxsi həyatdan çox ictimai mövzular, iş mühiti və sosial münasibətlər ön planda olacaq. Dostlarımızın yaşadıkları və sosial çevrənizdə baş verənlər həftənizin ümumi axışını müəyyən edəcək. İşinizə, hədəflərinizə və ətrafınıza fokuslanacağınız bir proses sizi gözləyir. Sizə gözəl bir həftə arzuluyuram, əziz balıq və yüksələn balıqlar.